Yəqin ki, çoxlarınıza məlumdur ki, Zığda yerləşən zeytun bağları Abşeron Zeytun Məhdud Məsuliyyətli Cəmiyyətinin istifadəsində idi və hazırda ərazi Paşa Holding tərəfindən alınıb. Abşeron Zeytun Məhdud Məsuliyyətli Cəmiyyət də Gilan Holding şirkətlər qrupuna aid idi. Əldə etdiyimiz informasiyalara görə, Gilan Holding Zığ şosesinin kənarında yerləşən bu bağın Paşa Holding tərəfindən alınacağını əvvəldən bilib. Ərazini özəlləşdirmək üçün xeyli səy göstərən, ancaq istəyinə nail ola bilməyən Gilan Holding sonradan əllərindən çıxacaq bu bağı başqalarına qismət olmasın deyə məhv etmək istiqamətində fəaliyyətə keçib. Belə ki, Zığ zeytun bağlarına məxsus, Sovetlər dövründən qalmış yüksək tonajlı, istifadəyə yararlı olan bütövlükdə bağın su təchizatı təmin edən bir ədəd 7500 kub metr yeraltı su anbarı sökülərək yerində hündür mərtəbəli bina tikintisi üçün torpağı böyük rəqəmli məbləğə satılıb. Hələ bu da son deyil. Aldığımız məlumatlara və əldə etdiyimiz sənədlərə görə bağın ərazisində 1644 ağac qəsdən qurudulub, məqsədyönümlü olaraq törədilən yanğınlar zamanı 217 ağaca ciddi ziyan dəyib, 24 ağac yanaraq tamam məhv olub. Həmçinin bu da məlum olub ki, adı çəkilən ərazi bir vaxtlar 93 hektar torpaq sahəsindən ibarət olsa da, sonradan 16 hektardan çox sahə qanunsuz yollarla müxtəlif vəzifəli və imkanlı şəxslərə satılıb. Hazırda ərazidə Paşa Holding tərəfindən təhvil təslim proseslərinin başlandığını söyləyən bəzi məlumatlı mənbələr bütün bu qanunsuzluqların üstünün açılacağını istisna etmirlər. Belə çıxır ki, Gilan Holding əvvəldən ərazini özəlləşdirə bilmədikləri üçün dağıtmağa çalışaraq Paşa Holdinga böyük bir zərbə vurub. Çünki bağın əvvəlki halında olan dəyəri indiki halından dəfələrlə bahalı olub. Mənim olmayan heç kəsin olmasın məntiqi ilə davranan Gilan Holdingin bu əməlinin nəticəsinin nə olacağını bilməsək də, adı çəkilən bağla bağlı araşdırmalarımız davam edir.